ensemble, hoş gördük sizi de dostlar. Hoş gelmişsiniz. Yadırgamısınız. Belə bir məsəl var, deyir, ən tənha insanlar belə ən mehriban insanlardır. Ən kədərli insanlar isə ən güləriz insanlardır. Bugün o tənha hiss eləyənləri, kədərli olanların hər birini tənhalığına yox deyirik. Biz bir nəğməli dünya olaraq sizin bir ailənizə qonaq gəlirik. O kədərli, üzü gülməyən insanların isə üzünü bugün gözəl ifalar, gözəl söhbətlərlə gülümsəmə bəxş eləyəcəyik. Təbii ki, mən... Aparıcınız İbrahim Azəri və sevimli ansamblımız. Rəhman Cəbrayılı və sevimli ansambl buradadırsa, demək, əsil musiqi də buradadır. Canlı ifalar buradadır. Bugün hər biriniz sizə bəxş eləyəcək elə sevimli ansambl, nəğməli dünya, dünya televiziyası. Verilişimizin əvvəlini başlayırıq sevimli ansamblın ifası ilə. Demək ki, Nəğməli Dünya bugünkü verilişinə başladı. Tam 2 saat boyunca sizə günün sonudur deyək artıq. Saat 9-dan sonra bir çoxları artıq evə gedən, səhərə hazırlıq görən və gələcəyə də hazırlaşan uşaqlar var. Günün sonu deyək, günün sonunu xoş aurayla, məyarsıyla. Rəhman Cəbrayıllı, sevimli ansambl, xoş gördük sizi də. Aleyküm salam. İbrahim bəy, bütün ekran qarşısında yerləşən tamaşaçılarımızı salamlayıram. Bugün də gözəl verilişlərdən biri olacaq inşallah. Çünki gözəl qonaqlar var. Qonaqlar arasında dostlarımız var, dəyərli dostlarımız var ki, trendləri partladan, bəli, yəni gözəl qardaşlarımız var, dostlarımız var. Azərbaycan kənarda. Bəli, bəli. İnşallah ki, o, gözəl veriliş olacaq, izləsinlər, qaçırmasınlar. Hər şey yaxşıdır, gözəldir, yay hissidir, gözəl külək var, sərinlik var. Hələ o yayın o tam o... o özünü göstərməyiniz, 21 iyundan düzdür, artıq Azərbaycana yay... Yaxşıdır hələ, şükür Allaha. ...gətirdi, amma ki hissilər bundan sonradır, dözülməz hissilər. İnşallah yaxşı olar, tək ki insanlar bir-birinə isti olsun, soyuq olmasın insanlar bir-birinə. O hamısı düzələn şeylərdir. Sizdə də var elə? Əlbəttə ki, hər yerdə var o. Soyuq olmaq nə deməkdir ki, insanlar? Soyuq olmaq o deməkdir ki, yəni o, kimsə soyuq budur ki, yəni üzdən özün şey göstərir ki, yəni... Arxada başqa. Amma yəni üzdən görsən ki, üz cizgiləri də insanı göstərir da nə olduğun, soyuq olduğun, isti olduğun, ilıq olduğun. Sən kədərli insansan yoxsa güləriz? Daxiləndə, nefirdə məcbursa. Kədərli deyəndə o kədərli anlar olur ki, hamı kədərli də ola bilər, güləriz. Yəni biz əsasən deyib gülən insanlarıq. Yəni biz indi ansamblda olanlar bilir də, yəni deyib də güllük. Hər şeyin yeri var da, qədərində. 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 Yoxsa hər şeyə deyib gülmək, yəni elə hər şeyi üzr istəyirəm, bu qulaqdan alıb, bu qulaqdan vermək, yox, mənlik deyil o. Yəni bir şeyə, məsələn... Yəni, dərd eləyirəm də, belə bir şey deyim. Bir şeyi mən eləyirəm. Eyni mənim kimi. Yəni, məsələn, ki, məsələn, bunu eləmişəm, bu mənə niyə bunu eləyir? Məsələn, adam var ki, onu deyirək ki, eləyib eləsə də, yola verir. Boş verir. Amma mən onu boş verə bilmirəm. Mən də elə bilirəm. Amma bəzən olur ki, insan insanı da boş verməlidir. Həyatın qanunlarına da belə deməlisən ki, bu belə olmalıydı da. Amma çox heyf ki, mən qarşıq eləsən də, biz boş verə bilmirəm. Hər şey içimizə salıq. O da bizə, özümüzə ziyan olur. Qozaldır bizi. Qozaldır bizi. Yaşından tez qozalanlar. İnşallah yaxşı olar. Allahın istəyən yaxşı olar. Bundan sonra yaxşı olar. Təbriklərim var. Mən buradan... Deməli, Əli balanın 4 yaşı tamam olur. Buradan Rıza qardaşımın adından, babası Bayram əminin adından təbrik eləyirəm. 100 yaşasın, böyük oğlan olsun inşallah xalqımıza, elimizə, obamıza. Əli bala dəyərli oğlu olsun inşallah. İnşallah. Və Rıza qardaşımın özünün də övladı Ramal 14 yaşı tamam olur. Təbrik eləyirəm Rıza qardaşım. Sən bizim dəyərli qardaşımızsan, dostumuzsan, hər zaman yanımızda olan bir dost qardaşımızsan. Sən də balanda inşallah toyun görəsən. Biz əmrlərdə iştirak eləyək, Ramal, səni təbrik eləyirəm, 14 yaşın mübarək olsun, 100 yaşa inşallah. Və bir dənə də ad günü təbrikim var, bizim Cavad qardaşımızın atası Cahid əmin ad günü. Cavadın. Hə, deməli, təbrik eləyirəm Cahid əmin səni, Allah səni var eləsin, həmişə ailənin üstündən əksik olmayasan, həmişə üzərində olasan, həmişə Cavidin, Cavadın, yəni
doğrudan gözəl aqsaqqaldır. Allah var eləsin. Gözəl aqsaqqalın da mədəni tərbiyəli oğlu var. İnşallah, yəni, necə deyim də, bütün nə arzularım var ona çatasan Zahid əmi. Allah səni var eləsin, 100 yaşa hər birimiz təbrik edirik səni. Zahid əmi, təbriklər. Ansamblda da Ruslan, sintezdə, Məhəmməd Ağzəbədili kitarada, Savad Əliyev nağarada, Əcdaha Ramindəki zərb alətlərində. Aqil qardaşımız da müəyyən səbəblərə görə yoxdur. İnşallah gələn həftələrdən inşallah ki, yerində olacaq Allahın izni. Bir evlənsəydi səbəbləri azalardı. İnşallah. Əslində, nə bilim, biz çalışırıq ki, evlənsin. Evləndirək. İnşallah, biz toyumuzu artırmaq istəyirik. Yox, daha doğrusu o vaxt tapdır. Onu da qınamıram. O bizim vaxtımıza düşər. Demək ki, nafkar sənsən. İnşallah ki, düşər. İmkan vermirsən, tamam, boşluğa düşsün. Bugün bizimlə bərabər olan qonaqlarımızı da artıq dəvət eləmək zamanıdır. Rəhman düzgün vurğuladı. Əslində, bu son 2-3 ay olar. Bu mahnının Azərbaycana səs salması, Azərbaycan hüdudlarından kənarda səs salması. Hətta biz Rəhmanla verilişin əvvəlində də söhbət edirik. Rəhman deyir, hansısa şəhərdədir ki, Türkiyədə. O mahnı ancaq avtomobildə o mahnıya qulaq asırlar. Hara gedirsən o mahnını eşitirlər. Və Azərbaycanda da çox sevildi və bütün sosial şəbəkələr olsun, hər birində bu iki duet ortağının ifasını eşitmək olar. İstər öz simaları olsun, istər hansısa bir görüntülərlə paylaşırlar. Bugün də biz elə həmin məşhur olan o mahnı ilə bərabər o məşhur duet ifasılarını da görüşümüzə çağırdıq. Və onlar da bizim görüşümüzə imtina eləməyib, bugün bizimlə bərabər tam 2 saat boyunca canlı efirdə olacaqlar. Mən istərdim elə həmin məşhur, sevilən, seçilən mahnı ilə dəvət edeyim. Və duet ortaqları Ülkər Mirzəzadə və Şahmar Hacıyev gəlir dostlar, həmin məşhur ifa ilə. Yar yar del olur, yar yar del olur.
Hacıyev ve Ülker Mirzazade, hoş geldiniz. Hoş gördük. Her vaxtınız xeyir, necəsiz? Mikrofon yandırmışsınız, söndürməmişsiniz. Yəqin ki. Necəsiz Ülker Hanım? Çok sağ olun, şükür Allah'a. Yaxşı, siz necəsiz? Yaxşı olasınız. Siz de her zaman duetiniz yaxşı. Maşallah çok güzel ve çok sevildi. Ve bu da bir sizin duet olarak uğurunuzu. Gəlin, eyləşin elə orada, hər ikiniz divanda. Ve sizin mahnıya qulaq asanda, belki de siz bu mahnı, bu mahnı hansısa bir türküdür, hə? Bəli. Mikrofona danışın. Söndürmüşsün mikrofonu. Bir baxın. Oxuyanda söndürmüşdünüz. Hə, buyurun. Hə. Anonim olarak bunu belə deyək də rəhmətli Şaban, Şabanın filmində Şaban tutmuşdu. Yəni mən oradan baxıb bəyənmişdim mahnını. Həqiqətən də yəni bizim səsimizə, duet ortağının şərində səsinə çox uyğun olduğu üçün biz qərara gəldik ki, bu mahnını yazdıraq. Baxın, bəlkə də mən belə düşünürəm, Rəhman, mənə razılaşarsan yoxsa yox, bəlkə də başqa bir, hansısa bir tanımış müğənniyə bu mahnını təqdim eləsəydi, deyərdilər, yox, bu qulaq asılacaq, bu dinləniləcək, amma sizin ifanızda xanımın özünün yanaşma tərzi, sizin özünüzün yanaşma tərzi bu mahnıya bir başqa bir abu hava qatdı. Və mən belə düşünürəm ki, siz televiziyalarla yox, sosial şəbəkə ilə tanındınız. Və bir ay çəkmədi sizin Azərbaycana və Azərbaycan hüdudlarına artıq. Mən baxdım ki, o TikTok paylaşımlarında nəinki azərbaycanlılar, başqa ölkənin vətəndaşları da bu ifanı paylaşırlar. Və bu show biznesə girmək... Trend, YouTube'da da trenddə idiniz. İbrahim bəy, belə deyim, mən özüm 2015 Respublika Muğam müsabiqəsindən laureatıyam. Beynəlxalq müsabiqələr nələr, amma yəni ki, mən həqiqətən də təşkil bu mahnıyla tanındım. Yəni ki, belə deyək də, efirlərdə olmuşdum. 2015-də olmuşsunuz siz mahnı. Ülker xanım, siz də xanəndəliyi bitirmişsiniz, hə? Bəli, bəli. Hal-hazırda konservatoriyada magistratura üzrə təhsil alıram. Bakalavrda bitirmişəm. Ustadınız kimdir? Bakalavr vaxtı 2 il Məsum İbrahimovun tələbəsi olmuşam. 2 il Cabir Abdullayevin. Eləcə də indi Aygün Bayramovadan təhsil alıram. Aygün Bayramov. Bəs Şahmar, bəs sizin? İş müəllim Zeynal Əhmədov olub. Konservatoriyada bizim görkəmli sənətkar Arif Babayev. Arif Babayev. Hə, amma bax ona görə deyirlər, bax xanəndələr bütün mahnıları oxuya bilər. Kim ki deyir ki, oxuya bilməz. Xanəndənin estrada oxuması da möhtəşəm olur. Xanəndənin muğam oxuması indi onların dərs aldığıdır. Və bütün mahnıları, yanaşma tərzləri də... Çünki məktəb var, dərs. Bəli. Ülker xanım, siz əvvəl solo fəaliyyətiniz göstərdiniz, yoxsa elə ilk efir fəaliyyətiniz olsun, duetlə başladınız? Yəni, ilk efir fəaliyyətim duetlə başlamışam. Muğam müsabiqəsinə qatılmamışsınız? Yox, xeyr. Muğam müsabiqəsinə, belə deyim, mən həm işləyirəm, həm oxuyuram. Və bununla bağlı. Dərs deyirəm, bəli. Dərs deyirəm deyim ya, başqa bir sahə üzrə işləyirəm belə desək. Sadəcə bilirsiniz, işlərimdən dolayı mən vaxtım olmurdu muğam müsabiqəsinə qatılmağa.
Amma inşallah ki üzümüzə gələn muğam müsabiqəsi mütləq qatladım. Çünki bizim yəni lazımdır. Ümumiyyətlə hara gedirəm soruşurlar ki, muğam müsabiqəsində olmusunuz. Yəni belə deyim, xanəndələrin birinci növbədə açarıdır da muğam müsabiqəsi. Sadəcə olaraq ki, ilk olaraq mən həmişə demişəm, deyirəm ki, bəs ilk olaraq mən belə tanındım. Muğam müsabiqəsinə gedəndə yəni tanıyacaqlar ki, hə bu xanım var da. Hə, daha məşhur oldu. Ondan sonra bəzən xanəndələrdə çəkinir də o muğam müsabiqəsindən sonra deyirlər. Necə yanaşaq estrada? O estrada bəs bu duetlər falan nə olacaq muğam müsabiqəsində? Yəni estrada deyil əslində. Yəni bunlar türkü gedir bizim ifa etdiklərimiz. Bəli, estrada janrı deyil. Çünki estrada janrı tamamilə başqa janrdır. İndiki xanəndələrimiz də, yəni muğam oxuduqdan sonra bəli, türk yolunu oxuyan xanəndələrimiz çoxdur. Amma bu türküdür. Həm də biz düşünməzdik belə, yəni belə məşhur olar. Eləcə də insanlar tərəfindən bu qədər sevinər. Hətta Şahmarın neçə dəfə demişik ki, görəsən biz insan özü ifadədən daxil düşünə bilmir ki, bu məşhur ola bilər. Biz bir gecənin içərisində bizi nə qədər, yəni çox kütlə izlədi. Yəni biz düşünməzdik. Hətta hərdən Şahmara deyirəm. Bəli, bəli. Hərdən Şahmara deyirəm ki, bəlkə də biz o klipi başqa cür çəkə bilərdik. Nə bilim burada başqa bir şey ola bilərdi. Yəni onu da Allah eləyir. Mən elə düşünürəm ki, mahnının fərqi yoxdur. İnsan həqiqətən də oxuduğu mahnını hiss eləyib oxuyursa, yəni ona ürək qatırsa, necə deyək, o mahnıda özünü görürsə, yəni o mümkün deyil ki, insanlar tərəfindən sevilməsin. Yəni bu mənim düşüncəm budur. Mən elə düşünürəm ki, o mahnı yox, bir başqa bir mahnı da olsaydı, əgər yenə də onu hiss eləyib elə, yəni ürəyimizi qoyub oxusaydı, yenə də o seviləcəkdi. Mən elə düşünürəm. Şahmar bəy, siz də muğam müsabiqəsi vaxtı 2015-də dediniz də. Bəli, bəli. Bizdə Nisbət Sədrayeva. Sədrayeva, Şamaxlı. Bəli, bəli, Şamaxlı, bəli. Nisbət xanım da gözəl səsli xanımlarınızdandır. Salamlayırıq burada. Allah var eləsin. Ümumiyyətlə, xanəndələr, gənc xanəndələrin, belə istedadların olması, hərdən verilişdə, düzdür, hərdən olur xanəndələr ki, belə mahnılar ifadəsini, çoxsu muğamlarımızı oxuyur. Amma belə istedadların olması çox gözəldir. Azərbaycan və Azərbaycan hüdudlarından da kənarda maşallah sevilirsiniz. Toylara çağırdılar bu mahnıdan sonra. O toylara gedirdik. Biz demək olar ki... İndi o toylara hər bir ifası gedir. Amma bu mahnıdan sonra, sırf bu mahnı üçün... Sırf bu mahnıdan sonra daha çox belə deyək, toylar, konserlər və Türkiyədən təşriflər çox olur. Konsertlərlə bağlı, işləmələrlə bağlı, yəni öz sahəmizdə də belə deyək. Yəni, çox təşriflər olur. Yəni, belə deyək də, Azərbaycandan çox türklər bu dəqiqə daha çox maraq göstərir. Sizlə? Hə, duetimizə, yəni, demə olar nə qədər menecerlər, orada, yəni, bizdə prodüser, bizdə də var da, onlarda da var. Bizə Şahmarın özünə ayrılıqda təkliflər gəlir, mənim ayrılıqda. Hətta oturub təklifləri qərarlaşdırır ki, hansı daha yaxşıdır, hansı daha uyğundur. Seçim var da, birini seçim inşallah dəyərləndirəcəksiniz. Mən gördüm, Instagram səhifənizdə baxdım, yeni bir klip çəkdirmişsiniz, yeni bir mahnı. O da bu türküdür. Bəli, o belə deyək işte, o türk xalqının çox qədim bir musiqisidir, Yemen türküsidir. Onu onların xahişi ilə biz oxumuşuq və bütün belə deyək də qarşılamalar da onlar eləyirlər, türklər eləyirlər. Yəni, biz sadəcə burada onu oxuduq, onun da alt yapımın, onlar elə bir ki, İbrahim Tatlı Səsin Türk sazı, Çaram Türk ifadçısı, bir də Bəli sazı. Yəni, onlar eləyiblər, inşallah ki, yaxşı bir şey çıxmalıdır. İnşallah. Xanəndələrdən söhbət gedirsə, xanəndəsizsə, elə çox demirəm, yerinizdə qısa olaraq bir muğamlarımızdan da başlayın, qoyun tamaşaçılar işləsin ki, əsl xanəndədir və əsl də gözəl mahnılar oxuyurlar. Elə İkiniz birlikdə yerinizdə ilə oxuyun. Canlı canlı sizdən gəlsin Şahmar bəbə Ülkər xanım. Bilməm mən nə üçün 60 unutmuş. Bilməm mən nə üçün 60 unutmuş, əhdi peymanına qurban oldum.
Mən dilbər soldum gəlib gedəndən Maşallah olsun. Səsinizə sağlıq. Şahmar bəy və Ülkər xanım. Çox gözəl. Və sponsorlarımızdan danışım Avropa Klinikasına təşəkkürümü bildirəcəm. Əziz bizə baxan televiziya tamaşaçılarım. Avropa Klinikasında buyurub müraciət elədiyiniz insan müayinə və müalicələr olunacaq. Və bu müasir avadanlıqlarla təmin olunmuş Avropa Klinikası yeni olaraq Sumqayıt şəhərində fəaliyyətə başlayıb. Müraciət edin Sumqayıt şəhərində və Azərbaycanımızın rayonlarında olsun, paytaxt başından gələnlər olsun. Bir çox müayinələr, müalicələr sizin üçün aparılacaq. Ürəyinizdə problemlər varsa, kardioqramasının çıxarılması, EKO və EKG aparatlarından sizi müalicə eləmək və stresdən, əsəbdən əziyyət çəkirsinizsə, bizim orada stres aparatımız var. O aparatda da siz müalicə ala bilərsiniz. Getmişəm, görmüşəm, çəkmişəm və tam rahatçılıqla deyə bilərəm ki, siz orada ən cüzi bir ağrılarınız olsun, xəstəliyiniz olsun, müraciət elədiyiniz zaman tez bir zamanda sağalıb, sap-sağlam evinizə göndəriləcəksiniz. Reklamlardan qayıtdıq və sponsorlarımıza təşəkkürümü bildirim. Timmet tip kurslarından danışmaq istəyirəm. Əziz bizə baxan televiziya tamaşaçıları. Timmet kursları, kursun müddəti hər il 10 ay olmaqla 1-2 ildir. Həftədə 3 dəfə 2 saat olmaqla keçirilir və tip elminin sirlərini siz Timmetdə gedib öyrənə bilərsiniz. Bakı şəhəri və Sumqayıt şəhərində fəaliyyət göstərir. Bakı şəhərində Ay Plaza 3-cü mərtəbə, Sumqayıt şəhərində Mərkəz Plaza 4-cü mərtəbədədir. Tip elminin sirlərini sizə tip universitetini bitirən müəllimələr və orada Azərbaycanda məşhur olan xəstəxanalar və klinikalarda çalışan həkimlər tərəfindən öyrədiləcək. 1 il təhsil alana 1 diplom, 2 il təhsil alana isə 3 diplom verilir və kurslarımıza qeydiyyat pulsuzdur. Yay tətili üçün ödəniş qəbul olunmur və xəstəxanada keçirilən praktika üçün də heç bir ödəniş tələb olunmur sizdən. Timmedə müraciət edin və bölgələrdə yaşayırsınızsə onlayn vasitəsilə kurslarımıza qoşula bilərsiniz. Mən istərdim növbəti qonaqlarımızı da dəvət edeyim, öz ifası ilə gəlsin. Və qızım mahnısı ilə çox sevilən
Və bu gün də Azərbaycanda, elə YouTube-da olsun, Azərbaycan hüdudlarından kənarda da çox dinlənilən mahnılarından olan, bu gün amma bilmirəm hansı mahnısı ilə biz dəvət eləyəcəyik, elə çağıraq gəlsin. İman zaman gəlir dostlar, öz ifası ilə. Xoş gəldiniz. Xoş gördük. Əyləşin orada. Necəsiz İman? Çox sağ olasınız. Necəsiz? Yaxşısınız? Yaxşı olasınız. Deyirəm, maşallah, sizə nə qədər sevənlər var imiş. Siz axırıncı dəfə mənim verilişimdə olanda, ta Təbrizdən, İrandan, Ərdəbildən nə qədər adamlar mənə yazdı. Çoxsu da müğənnilər. Çox şükür. Sizin dostlarınızı? Ola bilər. Burada deməyək, siz tərəflərdə nə qədər müğənni dostunuz var? Neçə dənədir təxmini? Deyə bilməm neçə dənədir, vəli xob, mən bura kimin heç zaman çalışmamışam düşmən qazanam. Elə burada, orada dostumu... Düşməndən söhbət gəyəm, amma... Hə, dostum çox olmağa çalışmışam, deyilə onu deyiləm da. Müğənni dostlarınız çoxdur. Sizdə onda... Düşmən deyilə müğənnidən olur da. Doğrudan. Bizim öz içimizdə. Amma mən bura kimin çalışmışam, müğənnilərlə, hər birinlə İrtibat tutmuşam mənim dostum valla. İndi bizim, nə burada ola, orada ola, hamısı bizimlə bizim dostumlar. Bizim Azərbaycanımızın istedadlarıdır. Ülkər xanım və Şahmar bəy. Və son vaxtlar oxuduqları bir mahnı siz düzdür. Bu tıxaçda olduğunuz zaman biz artıq verilişə başlamışdıq. O mahnını... Siz deyəriz korupka, biz korupkada qalmışdı. Hə, tıxaçdaydınız. Deməli, Şahmar bəy və Ülkər xanım reklam fasiləsində efir gedişatı boyunca tamaşaçılarımız o mahnınızı yazıblar ki, bir daha oxusunlar, bir daha oxusunlar. Vaxt qalsa bir daha oxuyarsınız onu verilişimizin sonunda inşallah. Qızım qızımla başlamadınız. Dedim çox da bizim üçün elə bir təkrar olur, amma bu yeni mahnidir bir üç gün. Sizin o mahnınız çox sevilir. Nə oxusaz belə, yəni o mahnı sizin repertuarınızda fərqlənir. Şükür Allah. Mənim üçün çox təkrar olubdur, amma
herkes tamaşaçılar üçün təşəkkür. Elədir. Biz hey oxuruq, hər gün oxuruq. Yəni sizin o mahnınız da TikTokda, sosial şəbəkələrdə çox məşhur idi. Bax, Ülkər xanımla Şahmar bəyin mahnısı kimi. Bəlkə də özləri üçün artıq yorucu gəlir o mahnını oxumaq, amma tamaşaçılar üçün o yorucu deyil. Tamaşaçılar eşitmək istəyir, eşitmək istəyir. Çünki hər dəfə bir fərqli nəsə sözlərdən nələrsə başa düşürlər. Sizin qızın mahnınız olsun, elə sizin mahnınızın adı nə idi? Oyar gəlir. Oyar gəlir mahnı. Biz də bundan üçüncü efirdir də artıq. Deyirəm, Şahmar yenə oyar gəlir, deyir ki, yox, Ülkər, yəni onu istəyirlər, onu oxumalıyıq. Mütləq qəşirlər. Biz də deyirik ki, məsələn, yeni mahnılarımız var da, deyirlər, yox. Şimdi yanına gəlir, dedim. Bizim üçün o təkrarçılıq gəlir, amma biz inanırsınız ki, biz YouTube səhifəsində, Instagram səhifəsində, TikTokda paylaşılandan sonra Şahmarın bir dostu var, dedi ki, təzəm də TikTokda paylaşmaq istəyirəm. Dedi ki, neyinirsən da, bəs da bu qədər adam paylaşıb. Dedi, yox, paylaşacağım. Dedi, siz təsəvvür edin ki, paylaşdı, axşamdan səhərə 2 milyon adam baxmışdı. Maşallah olsun. Biz... Bəlkə mən də paylaşım bu dedikdən sonra. Mən də paylaşım, görürüm, bəlkə TikTokumun biraz izləyiciləri artar. Növbəti dostumuzu dəvət eləyəcəm. İfa ilə gəlirsən. Hə? İfa ilə dəvət eləyəcəm elə. O da... Bizim Cənubi Azərbaycandandır. İman Zaman və bir çox Cənubi Azərbaycandan gələn müğənnilərə həm prodüserlik eləyir, həm dostluq eləyir, həm də verilişlərə çıxmasında köməklik göstərir. Dəvət edib saz ifaçısıdır, gözəl də səsi var. Keçən verilişdə bir canlı oxudu. Bugün Şahmar, sənlə ikinizi bir muğam oxuduracağım. Qəşəm muğam oxuyur. İkiniz muğam oxuyarsınız. Dəvət edib elə öz ifasıyla. Dostlar, hazırdırsa ifasını da verək. Elman İbrahimi gəlir, dostlar, öz ifasıyla. Rahimi və xoş gəldin, qardaş. Necəsən? Yaşayas. Qoca, biraz mən gecişmişəm, ondan sonra sənin yanında üzü qarıyam. Biraz da yolda... Nəsə bir hadisə baş verdi. Nə oldu? Esnədə, balaca maşın dəydi. Sizdədir günah, yoxsa qarşı tərəfdə?
Heç kimdə günah yox idi, tıxacə idi günah. Tıxacə oldu. Mən günahımı heç vaxt boynuma almıram ona görə. Tıxacə olub deyə günah yoxdur. Hə, təxminən. İndi maşın vəziyyəti nə yerdədir? Hə də canın sağ olsun, ne maşının olur olsun da. Can inşallah ki Allah tərəfindən sağ olsun. Maşın bilmirəm, atdıq bir dənə yolun qırağında bir yerə gəldik də, dedik efirə çatır. Yolun qırağında saxlıb gəlmişsin. Hə. Allah köməyin olsun sənin də. Hə, bugün sizinlə bərabər rubrikalarımız da olacaq. Duet ortaqları üçün ayrıca, sizlər üçün isə ayrıca olacaq. Mən təşəkkürümü bildirmək istəyirəm bizim evə. Bizim ev mebel şəhərdir. Yeni ailə quran xanımlar, cəzli kampaniyamız var. Müraciət edə bilərsiniz bizim evdən yeni mebelləri əldə eləmək üçün. Riyad Ticarət Mərkəzində yerləşir. 110 min kvadrat metr əhatə eləyir. Azərbaycan və Qafqazın nömrə biridir. Çünki o əhatə elədiyi məkanda ürəyini istədiyi Azərbaycan istehsalı və dünyanın bir çox ölkələrindən gətirilmiş mebelləri əldə eləyə bilərsiniz. Və Ulduz 5115 daimi olaraq aktivdir. Müraciət eləyin. Və yeni kampaniyalarla bağlı məlumatları alın. Təşəkkürlərim var geyimə görə. Hilbörn mağazası Sumqayıt şəhəri 30-cu məhəllədə yerləşir. Və müraciət elədiyiniz zamanda Türkiyədən gətirilmiş kostyum və pencəkləri əldə eləyəcəksiniz. Sport və klassik geyimlər var, ayaqqabılar var, hər biri Hilbörn-dədir. Saç düzümümə görə isə Sulduza təşəkkürlər. Platin Studiyada çalışır, Azadlıq metrosu, Tenis Akademiyasının düz yanında olan Platin Studiya. Hə, davam edirik biz və Duet ortaqla eşitmişsiniz yəqin ki, çünki TikTok-da elə bir Azərbaycanlı olsun, elə bir dünyanın bir çox ölkələrində yaşayan insanlar olsun, həmvətənlərimiz və qeyri-həmvətənlərimiz. Hər birinin qarşısına çıxıblar bu ifalar, bu duetlər və Azərbaycanda da çox sevildi, maşallah olsun. Gənc xanəndələrdir. Bizdə muğam təhsilli. Savadlı, magistr tələbəsi, biri muğam müsabiqəsi 2015-ci ilin qaliblərindən, bir Ülkər xanım isə Mənsum İbrahimovun tələbəsi olan bir xanəndədir. Sizdə də muğamı çox sevirlər. Sən özün də maşallah qəşə oxursan. Elə buradan dəyərli sənəkarımız Mənsum bəy İbrahimova da salam çatdırırıq. Hə, Şahmar səndə. Arif Babayevin, Mənsum İbrahimov. Allah canlarını sağ eləsin və əzizlərimiz, gözə sənətkarlarımız, mən də dəfələrlə dinləmişəm, qulaq asmışam. Həqiqətən də hər ikisində həm gözə sənəti var, həm gözə səsi vardır. Elman, sənin özünün muğam təhsil olması da, amma aşıq, səndə deyərdim, aşıqlıqdan çox, aşıq ifalarından çox muğamlar daha yaxşı alınır. Yox, aşıq musiqisi də bilirəm, oxumağın. Sənin atan aşıq. Şairdir. Şairdir. Bəli, bəli. Amma nəslinizdə aşıq olan kimsə var da? Babam olubdur. Babanız olub. Bəli, bəli. İman zaman, bəs sizdə ailədə kimsə ifaçılıq eləyən olub, yoxsa ilk sizsiz? Yox, kiçik qardaşım da elə mənim kimi müğənnidir. O tanınır? O, biliriz, bizim yerimiz belədir ki, müğənnilər hərə bir dildə oxuya bilir, alınır. Farsı oxuyanda alınır, türkü, Azərbaycan dilində olan da alınır. O elə ikisini tutubdur, elə həm farsı oxur, həm türkü oxur, amma mən elə... İmam, bir şey soruşun. Baxın, indi bizdə Şahmar bəy və Ülkər xanımın ustadları sənətkardılar. Biz onlara sənətkar deyirik. Bəs sizdə sənətkar kimi deyilir? Musiqidə. Bəli, əlbəttə musiqidə. Elə bizləri də orada sənətkar deyərik. Bizdə də elə ustad sənətkar deyilir. Mən özüm də ustadım saz musiqisində, ustad Sədaqət Gəncəy olubdur. Demək olar ki, Azərbaycanda, Otay Azərbaycanda laf tanınmış və bir... Deyərdim ki, 600-700 dənədən çox şagird və yəni indi maşallah olsun, hamısı ustadlaşıblar. Onun tələbəsi olmuşam, mən də 5 il. Ülkər xanım, mikrofonu götürün, Şahmar bəy, təqdim edin. Şov biznesə qatılmaq fikriniz olar yoxsa yox, şov biznesdə? Xeyr. Şov biznesdə nə çatmır bizdə? Hal-hazırda mənim onu bu dəqiqə vurgulamağıma, yəni hələ çox var da, yəni bir söz deyə bilmirəm. Yəni, mən şov bizneslə, belə deyək də, bizim şov biznes ayrıdır, xanəndələrin camiyəsi, belə deyək də, ayrıdır. Amma xanəndələrin camiyəsi fərqlidir, başa düşürəm. Xanəndələri mən də daha çox gözəl tanıyıram. Və xanəndələrdə nə baş verirsə kulistə qalır
verilişdə və yaxud da adam içində çıxartmırlar, onu qıraqda çözürlər öz aralarında. Amma xanəndələrdən də var ki, hal-hazırda şov biznesdə, özləri deməsə də şov biznesdə, amma özləri şov biznesdədir. Gündə bir xəbərlər çıxır onlar haqqında, nə bilim, ayrılma, evlilik və yaxud da ki, hansısa bir sevgi xəbərləri. Bunlar artıq demək ki, xanəndə olsan da, ustadın hansısa bir sənətkar olsa da sən şov biznesdəsən, fərqi yoxdur. Amma Şahmar bəy, indi xanım olaraq siz Ülkər xanım ailəlisiniz? Yox. İndi xanım olaraq, indi xanəndələr biraz o şov biznesə qatılmaq istəmir. Bəs bəy olaraq sizin fikriniz? İbrahim bəy, belə deyim də, xanəndələrin ümumiyyətlə təbiəti tamam ayrıdır. Yəni, şov biznes əhlinin təbiəti tamam ayrıdır. Yəni, belə deyək də, mən bundan sonra mümkün deyil. Yəni, mümkün deyil ki, mən şov biznesə qatılam. Yəni, tələbat orada, insanların tələbat da orada ayrıdır. Amma mən elə düşünürəm ki, elə xanəndəlik sənətini seçmişəm, axıra qədər də bu sənəti davam edib. Elman bəy, Afşin Azəri ilə də sırf yaxın dostluğunuz var. Bəli, bəli. Bir sual verəcəm. Afşin Azəri yoxsa Ali Pormehir sizin üçün? Valla ikisi də dostumuzdur, amma mən sənət baxımından desəz, sabat baxımından Afşin Azəri. Afşin Azəri. Və o yaş baxımından da çox da Afşin yaşı, yoxsa eyni yaşdadırlar? Yox, Ali böyükdür. Ali böyükdür? Bəli, bəli. Münasibətin Ali ilə yaxşıdır? Yaxşıdır. Və Ali Pormehirdən söhbət etmişəm. Mənim dostluqlarımı vurmaq istəyirsən bir-birinə. Yox, sadəcə mən bildiyimə görə siz Afşin ilə daha yaxınsınız. Yox, daha yaxın, mən elə hamısı ilə daha yaxınım. Hamısı ilə də dostum var, amma Afşin ilə beləsi deyək də. Uşaqlıqdan bir yerdə musiqi, konsertlərdə, verilişlərdə belə də bir yerdə işləmiş. Və bir şey də bildirim. Elmanı sizə tanıtırım. Elman bir saz ifaçısı olaraq Azərbaycanımızın çox tanınan, sevilən sənətkarlarını bir klipə çəkib. Gülyaz Gülyanaq, Rövşən Əziz, daha sonra kimlər idi? Bir çox sənətkarlarla bərabər klip çəkdirmiş. O bizim traktor komandamız vardı. İranda çox sevilən bir komandadır, futbol komandası. O klübdə çox sağ olsunlar ki, gəldilər və mənim də buradan da elə təşəkkürümü bildirirəm əzizlərimizə, sənəkkarlarımız. İman Zaman, sizinlə sual cavab eləyəcəm. Qısa suallar verəcəm, qısa da cavablar istəyirəm. Çətin olmasın. Çətin olsa, Elman dostun, qardaşın köməkliyi göstərəcək. Ayrılıqdan danışma, Fəqət. Bu suallar həm sənətdən olacaq, həm də sənətdən kənar. Səmimi, qısa olaraq cavablar istəyəcəm. İman Zaman kimdir? İman Zaman kimdir? Kiçik qardaşızdır. Bəs tanımayanlar üçün? Valla, biz özümüzü bir zat bilmərik. Onu demək olar, bizim fanatlarımız yürək deyə İman Zaman kimdir? Bugün sən Azərbaycanda nə yeniliyə imza atmışsan? Mən əgər deyən bir yeri açmışam, elə bir öz istədiyimdən uzaq olam. Hələ bir yeri açamamışam. Hələ ki, istədiyin yerə çatmamışsan. Yox. Məşhurlar nəyini satır, məşhur olur? Allah, nə deyim? Hərə bir yol tapır da. Kimi məsələn? İstəyirsə, ad çəkəz. Ümumiyyətlə, məşhurlar da nəyini satır, məşhur olur? O, satmayanı da var, əsas, o da satanlar daha çox olur. Allah, məncə, baxın, bir seri məşhurlar vardı, xalqı özü ilə çox yaxın eləmək ilə məşhur olurlar, səmimiyyətlə. Bir serilər də vardır ki, elə deyirdik, show business, haşiyə ilə, yəni başqa bir şeylərlə üzlənir. Haykü ilə. Haykü ilə. Show businessdə satılmayan nəsə var? Əslində, bu məntiqi suallardır. Siz sadəcə o məntiqi axtarsanız tapın. Bilmədim, nə dediniz. Yaxşı. Suala eşitməyədir. Show businessdə satılmayan nəsə var, yoxsa yox? Show businessdə satılmayan... Nə qalıb ki? Hansı məşhurun ulduzu sönüb? Siz indi Cənubi Azərbaycandan gələn Azərbaycan məşhurlarını baxırsınız da, bilirsiniz, tanıyırsınız. Qabaqca mən bir seri müğənnilər ki, özüm məşhur idilər, uşaq idi də qulaq asardıq. İndi də gəlmişəm, buradan da hamısını salamlayıram. Künül Xasova, bunların biz elə qulaq asardıq, ələn də elə sevirik, amma... Sizdən soruşanda ancaq xanəndələr deyirsiniz. Aha, bəs nə idi? Sizin qulaq asdığınız muğam ifaçıları olur. Məşhurlar, mən show business məşhurlarını deyirəm.
Onlar toxunulmazdır, yox xanəndələr. Onlara nəsə artıq əski söz demirik biz. Amma çünki onlar artıq əski heç nə eləmir. Eləyən də arxada eləyir, biz görmürük. Düzdür. Show biznesdən. 2 dollar neçə manatdır iman zaman? 2 dollar, hər dollar İran pulunda 32 min tümən olanda elə 1 manat yarımzad olur. 2 dollar, Azərbaycanda 1 manat. Yox, 1 manat. 1 manat. 1 dolar, 1 manat yarım elə bir zad olur. 1 dollar. 1.70. Ha? 1.70. Ha, ha, 1.70. 2 dollar nə qədər elədi? Çətin. 3.40. Hədə 3.40 da. 3.40. Sonuncu dəfə nə vaxt döyülmüsən iman zaman? Hı? Döyülmüsən. Sonuncu dəfə. Yox, heç kəsirəm mən savaşmamışam. Yox, uşaq vaxtı da, indi uşaq vaxtı mən də döyülmüşəm. Məktəbdə oxuyanda, universitetdə oxuyanda. Yadıma gəlmir. Yadıma gəlmir. Yox. Sakit uşağımsan, mənim üçün. Qanunlar nə üçün var? Qanunlar budur ki, hər şeydə bir seri zatların qabağını kəsə. Hə, İlman, nə üçün var qanunlar? Qanunlar təbii, qanunsuzluq olsa öz başınalıq baş alıb gedər də. Ədalət üçün var da, hə? Hüçər xanım, siz nəsə dediniz, eşitmədim. Şahmar bəy, mikrofonu verin. Qanunlar nə üçün var, Hüçər xanım? Bizim Azərbaycanda deyirlərdi, onu qanunlar pozmaq üçün var. Pozulmaq. Biz, hər zaman elə deyirlər, amma... Bu bizim dilimizdə əzbər olan bir şey. Bəli, bəli, amma qanunlar qoyulubsa, əməl etsək daha düzgün olar. Mən elə gəl ki, qanunlar ədalət üçün var. Və hərdən və bu qanun var ki, o qanunların içərisində yox deməyi də bacarmalısın. Qanunlar hər dəfə hə yox və çox zaman yox deməyi bacarmalısın. Elə bir yerlər var ki, yox olur. Yəni, qanun qoyulsa belə, ədalətli olmaq daha məqsəd uyğundur. Ən gözəl olsun. Bəzi zamanlarda qanun yazılır ki, insanın öz hədəfinə xatır. Həmişə ədalət olmur. İndi biz qulaq asmaq istədiyimiz hansı mahnınız olacaq? Biz Qədir Məmmədovun... Necə? Hə. Gəlmədim hansı. Gəlmədin ifasını. Duet şəklində okumuşsun. Duet şəklində ifa edəcəyik, bəli. Eşidək onda. O növbəti sevilən duetlərindən biri olan Ülkər xanım və Şahmar bəyin Qədir Qızıl Səsin repertuarından. Hə? Gəlmədim mahnısını eşidəcəyik. Davam edəyərik sonra. Dönüp sene, bir ayıma yaktı yine, gören oldu
yarı sözüne mi? Hasretim özüne mi? Ben gözledim sen gelmedin. Gece küstü, ay da battı.
Elvan kardeş çok sağ ol. Teşekkür ederim. Avropa Klinikası'ndan bir daha teşekkürümü bildiririm. Avropa Klinikası, aziz bize bakan televizyon tamaşaçıları, Sumqayıt şehrinde faaliyete başlamış Avropa Klinikası'na müracaat edebilirsiniz. Yenicə istifadəyə verilib ve gedib çekip göstereyim size de ki, baxasınız, görəsiniz. Ve Sumqayıt'da tam mərkəzdə Avropa Klinikası yeni avadanlıqlarla, müasir avadanlıqlarla təmin olunub ve savadlı peşekar həkimler çalışır. Laboratoriya şöbəmizdə ürəyin istədiyi analizleri verə bilərsiniz ve tez bir zamanda cavabını alacaqsınız. Ultrasəs müayinəsi zamanı hamilə xanımlar və daxili orqanları ultrasəs müayinə etmək istəyənlər tam yeni avadanlıqla və peşəkar savadlı həkimlə sizin xidmətinizdə olan Avropa Klinikasına müraciət edə bilərsiniz. Stresdən, əsəbdən əziyyət çəkənlər stres test aparatımız var ki, orada da əsəbdən, stresdən canınızı qurtara bilərsiniz. Və kardioloji şöbəmizdə EKO, EKG və Holter aparatlarından istifadə eləmək şansınız var. Baxın, göstərirəm sizə də həmin aparatlardır. Və Avropa Klinikası Gülərüz Personal tam yeni avadanlıq və savadlı həkimlərlə sizin xidmətinizdədir. Tibb kursları isə tibb elminin sirlərini öyrədir. Bəzilərini soruşursunuz ki, bəs biz Azərbaycanımızın rayon və şəhərlərində yaşayırıq, o da problem deyil. Onlayn vasitəsilə kurslarımıza qoşulursunuz, dərslərdən keçirsiniz. Yaxşı tələbələrin hər birinə diplom verilir, işlə təmin olunur və həftədə 3 dəfə 2 saat olmaqla keçirilir. Hər il 10 ay olmaqla 1-2 il kurslarımız devam edir. 1 il təhsil alanlara 1 diplom, 2 il təhsil alanlara isə 2 diplom, tibb bacısı və mamalıq diplomları verilir. Və gördüyünüz o sahələr var ki, hər bir sahə üzrə sizə dərslər keçiriləcək. Qeydiyyat tam pulsuz olaraq həyata keçirilir. Yay tətil üçün ödəniş qəbul olunmur. Praktikalara göndəriləcəksiniz, klinikalara, xəstəxanlara da. Orada da sizdən ödəniş tələb olunmayacaq. Şəxsiyyət vəsiqəsinin surəti, 2 ədəd 3-ün 4-də şəkil, atestat və şəhadətnamənin surəti, sağlamlıq haqqında arayışı təhvil verirsiniz. Sumqayıt şəhəri Mərkəzi Plaza 4-cü mərtəbə, Bakı şəhərində yaşayanlar, Bakı şəhərinə müraciət etmək istəyənlərsə iPlaza 3-cü mərtəbəyə qalxıb orada elə timmedi görəcəksiniz. Təşəkkürlər timmedə də bizim evə təşəkkürlərimi bildirəcəm. Bizim ev mebel şəhərdir. Yataq, qonaq, mətbəx, uşaq otağı mebelləri, ofis mebelləri, bağ evlərinə köçənlər bağ evləriniz üçün tam yeni mebellər gətirilib ki, Riyad Ticarət Mərkəzi bizim evə müraciət edin. Ulduz 51-15 Sumqayıt, Başı Sumqayıt şosesi 7-ci kilometr. Yeni ailə quracaq xanımlar üçün cehizlik kampaniyası mövcuddur. Kreditlə tək şəxsiyyət vəsiqəsini təqdim edirsiniz, yerindəcə kreditlə həll edirlər bütün sənədləşməni tez bir zamanda alıb aparırsınız. Çatdırılma və quraşdırılma bizim evin işçiləri tərəfindən həyata keçiriləcək. FTV ixtisas kursları, televiziya sahəsində çalışmaq istəyənlər, aktyor və aktrisa olmaq istəyənlər arzularınızı gerçəkləşdirmək üçün FTV ixtisas kurslarına müraciət edə bilərsiniz. FTV ixtisas kurslarında artıq skripka dərslərinin də keçirilməsinə başlanıb. Skripka ifaçısı Nuran tərəfindən bu dərslər sizə keçiriləcək. Buyurun, müraciət edin. Aktyor, aktrisa, rejissor, aparıcı olmaq istəyənlər Azərbaycanın ən tanınan aparıcıları sizə dərsləri keçəcəklər. Qeydiyyat başlayıb, yaxşı tələbəyini də televiziyalarımızın birində işlə təmin edirlər yüksək əmək haqqı ilə. Təşəkkürlərim var Ceymə görə Hilbörnə. Hilbörnə Sumqayıt şəhərində 30-cu məhəllədə yerləşir. Və Türkiyədən yeni gətirilmiş kostyumlar, pencəklər, ayaqqabılar, sport və klassik geyimlərin hər biri Hilbörmdədir. Rəhbərliyə və Aygün xanıma şəxsən təşəkkürümü bildirirəm. Saç düzümümə görə Platin studiyada çalışan Sulduza təşəkkürlər. Azadlıq metrosunun yanı, tenis akademiyasının düz yanında İbrahim Paşa Dadaşov kisəsində yerləşir. Platin studiya Sulduz. Ulduzların seçiminə siz də müraciət edə bilərsiniz. İman Zaman, sizin ifaya keçisi almaq istəyirəm. Növbəti ifanızı işləyək. Buyurun.
Teşekkürler. Sözlerde ne deyilirdi orada? Lele, lele. Erden bir mahnıda bir seri kelimeler olar, sözler olar. Tekine hiç mənisi olmaz. Onca... Ama kulağa sana hoş gelir. Lele, le, leyli canım. Ha. Leyli hanım, leyli sen dermanımsan. Sen leyli, benim canımsan. Ay, o lelele sırfen sözlerini kim yazdı bunu? Yani. Özüm yazmıştım. Musikisi de özünüzün. Mahnıların bütün hamısını ben sözlerini özüm yazarım. Ha doğrudan. Burakimin, kızım, niye bizim kızım, oğlum. Bu yazarlar var. Ondan sözlerinden niye istifade edemirsiniz? Kısmet olmayıbdı. Kısmet olar. Elman bir məsləhət elə. Sen uzun illərdir Bakıdasan. Bu, Azərbaycanda. Bundan qabaq ki mahnı ki birinci oxudum. Aha. Sözlerini Elman kardeşim yazmıştı. Elman da yazdı. Şirin şirin bol tek süzen sözlere bak. Bugün olarım. Kızım olacak olmayacak. İstesez olar vaxt olsa. Kızım. Vaxt kalsa onu çok istedir yoksa. Ülker Hanım ve Şahmar Bey istedim sizden soruşum. Sizin için en uğurlu duet ortağı kimdir hal-hazırda Azerbaycan'da? Benim grup yoldaşım. Mirerem Mirerimov, Kamilə Nəbiyev, Nəbiyeva. Bunlar həqiqətən də onların dueti var. Onlar verilişlərdə duet oxuyurlar. Yoxsa belə yazılmış şeytləri var. Verilişlərdə oxuyurlar həmişə. Yox, indi yazılan və sevilən. Onlar indi bildikdə müsabiqədə oxuyublar, daha sonra hansısa verilişlərdə yazılan duet ortaqlar. Yəni çox bəyənirəm ikisinin də ifasını. Kimin? İkisinin də ifasını çox bəyənirəm. Bəli, bəli, bəli. Yəni duet olaraq onları ama böyle yazılanlardan yadıma gelen yoktu. Muhasirlerden. Ha Ülker Hanım, kimi beğenirsiniz? Ümumiyyətlə, beğendiğiniz var, yoktu. Belə deyək. Xanəndələrdən yoxdur axı duet oxuyam mən bilə. Xanəndələrdən? Kim, kimdir xanəndələrdən? Yox, deyirəm yoxdur. Yoxdur. Bir dənə Mirələmdir, Günel Məhərəmova ilə oxuyub. Bəli, bəli. Bəli, o çox sevildi. Ha, o duet. O duet çox sevildi. Əsas onu vurğulamalıydıq. Yəni duet ortaqlar doğrudan da Mirələm bəyin sənətinə də özünə də çox hörmətim var. Yəni belə deyək, bir fanat olaraq qulaq asırıq. Aha, bəyənirsiniz. Bəli, bəli. Günel Məhərəmova və hər ikisinə salamlarımızı bildiririk. Yəni doğrudan da onların ifası bir mahnıları ikisinin, yəni Günel xanımın hansı mahnı idi? Unutdum, o qədər qulaq asmışam mən çıxdı. Efir həyəcandan unutdum. Mirələmlə Günel mahnısı yazdı. Hə, ilk mahnıları. Dəfələrlə qulaq asmışıq. Estrada ifaçılarının duet ortaqları vardı, onlardan deyin. İndi bu Mirələm xanəndə, Günel xanım da estrada ifaçısı idi. İndi bəs o var ya hal-hazırda üzdə olanlar. Ha Şahmur Bey. Niye hamın dilinde olan elə kimi sorsan Pərviz Türkan deyir. Ha, bəli, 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 Pərviz Türkan. Mikrofona. Pərviz Türkan qulaq asır, bəli, bəli. Çox gözəl, qəşəng. Bir ara Pərviz Bey Damla xanımla oxuyurdu. Ondan sonra amma məncə Damla xanımın, yəni İfası tək doğrudan da çox gözəldir. Bir söz deyim, son vaxtların ən gözəl duet ortağı sizsiz elə. Çox sevildi də yəni. Məncə mikrofonu Elman bəy siz də götürün. Son vaxtlar düzdür. Vaxtı ikən çox duet ortaqları oldu, amma son vaxtlar ən çox sizin ifanız bəyənilir. Eşitmisiniz də o ifanı? Yoxsa yox Elman bəy? Yox. Eşitmisən. Yaxşı muğam oxuyur. Biz sən yox, bir tərəfdən qaldır, o bir tərəfdən. Görək elə. Məni niyə muğamı oxuyanları ilə salırsan? Mən aşıq havası oxuyum. Aşıq havası oxuma. Muğam oxu. Keçən dəfə oxumuşdun. Hə, buyurun. Qardaş oxusun, sonra mən oxuyum. Yoxsa buyurun. Şahmar bəy, başlayın. Başlayaq. Hə, Rəhman. Aşkın alan var.
oldu könlüm. Ay yanada kavmetimin heyranı. Oldu könlüm. Ses tek yükseleyir bağırdı feza. Bir gül kon ses tek yükseleyir bağırdı feza. O bir bülbül olup temsilidir feydanı. Hər ikinizə səsinizə sağlıq. Şahma bəy, gəlin canlı ifanız. O, sizə xahiş eləmişdim verilişin əvvəlində. Götürün mikrofonu, gəlin. Həh, o canlı ifa var ki, duet oxuyurduz, o əla. İndi də canlı ifanızı eşitmək istəyərdik. Buyurun, başlayaq, dostlar. Abadi hasret taş yardım ömrüme.
bağışla görüşəm gələ bilmədim getmirsən yoxluğum yandırır Yeah.
gölgəsində gəzdim zavazlar Döşümdə süzdim zavazlar Bizi başa görmüş dostlar tanışlar Şahmar bəy, təşəkkürlər, çox sağ olun. Söz sizdədir, Rəhman Cəbrayılı, buyurun. Verişimizin sonuna çox az qalıb. Başlayaq. Thank you.
Rehman Cəbrayılı, sevimli ansambl, təşəkkürlər. Bugün gəldiyinizə görə də sizə təşəkkürlər. Şahmar bəy, Ülkər xanım, Elman bəy, İman Zaman. Çox sağ olun. Təşəkkürümüzü bildiririk. Sizdən də təşəkkürlər. Var olun. Elman, çox sağ olun gəldiyinizə görə. İnşallah sizinlə yenə görüşərik hər birinizlə. Sonda Rəhman Cəbrayılı, sizə də təşəkkürlər, təşəkkürlər tamaşaçılarımıza. Xoş sözlər yazırdı, zənglər edir, zəngləri qoşmuram efirə, amma SMS-lərinizi oxuyuram. Sonda İman Zamanın qızı Manzı ilə bugünkü veriliş bitir. İman Zamanın qızı olan...